Salam izleyicilerimiz, her birinizi selamlıyorum. Halihazırda Sumgayıt'ta tecili olarak bu yayımı paylaşın mümkün kadar. Mümkün kadar insanlar buyurun gelin Sumgayıt'a 13. mikrorayon. Bir daha tekrar edirəm, Sumgayıt 13. mikrorayondayıq. Biz de generalımıza son borcumuzu yerine getirmek için gelmişiz Sumgayıt'a dostlar. Bakıda Sumgayıt'ta hal-hazırda. Zahmet olmasa videonu paylaşın, təcili videonu paylaşın. Mümkün kadar insanlar gelin Sumgayıt 13. mikrorayon. Sumgayıt 13. mikrorayon. Bir daha tekrar edirəm. Sumgayıt 13. mikrorayondayıq. Generalımızın Sumgayıt'ta yaşadığı evin önüne toplaşırıq hal-hazırda. Gördüğünüz gibi minlerce insanlar burada var, minlerce insan var. İnsanlar akışıp gelir. Mümkün kadar videonu paylaşın dostlar. Mümkün kadar yayımı paylaşın. Xahiş olunur videonu paylaşın. Xahiş olunur videonu paylaşın. Bəli, insanlarımız, gənclərimiz Qarabağa getmək istəyirlər. Hamı deyir ki, adımızı yazın könüllü olaraq Qarabağa getmək istəyirik. Generalımızın qanı inşallah yerdə qalmayacaq. Mənim buna şübhəm yoxdur. İnşallah generalımızın qanı yerdə qalmayacaq. Minlərcə insanlarımız bura toplaşıb. Hal-hazırda Sumqayıtda 13-cü mikrorayondayıq. Dostlar, buyurun, gəlin. Bir daha təkrar edirəm. Sumqayıt 13-cü mikrorayon. Hər kəsi bura dəvət edirik. Mütləq bura gəlin. Generalımıza olan son borcumuzu ödəmək üçün. Buyurun, gəlin bura dostlar. Hər birinizi gözləyirik burada. Generalımıza olan son borcu yerinə yetirmək üçün. Hal-hazırda burada minlərlə insan var. Gənclər könüllü olaraq getmək istədiyini bildirirlər Qarabağa döyüşə. Mübarizəyə getmək istəyirlər. Gənclərimiz getmək istədiklərini bildirirlər. Təcili olaraq dostlar videonu paylaşın. Mümkün qədər videonu dostlar paylaşın. Mümkün qədər. Azərbaycan üçün generalın ölməsi həqiqətən də çox ağır bir şeydir, böyük bir şeydir. Artıq bu rəsmən meydan oxumaqdır. Azərbaycana meydan oxumaqdır. Hamı, insanlar buradadır. 13-cü mikrorayondayıq. Hər birinizi gözləyirik. Burada minlərcə insan var. Minlərcə insan var burada. Gənclər burada Qarabağa getmək istədiklərini bildirirlər. Hər an könüllü olaraq hazır olduqlarını bildirirlər. 13-cü mikrorayondayıq. Paylaşın dostlar, mümkün qədər videonu paylaşın, hər kəs görsün. Mümkün qədər paylaşın. Videonu hamı görsün, hər kəs görsün. Artıq tərzidə xahiş edirik, videonu paylaşın. İnsanlar görüb xəbərdar olsunlar dostlar. Videonu paylaşın ki, insanlar xəbərdar olsunlar. Bəli. Sizə yenidən ümumi mən görüntünü göstərirəm. Baxın, burada minlərcə insan var hal-hazırda. Generalımızın yaşadığı, Sumqayıtda yaşadığı məhəllədəyik. 13-cü mikrorayonda bir daha təkrar edirəm. Hal-hazırda Sumqayıtda generalımızın yaşadığı məhəllədəyik. Burada böyük izdiham var. Gənclərimiz könüllü formada Qarabağa döyüşə getmək əhli olduqlarını deyirlər. Hətta burada qarşılarına çıxdıqları rəsmilərdən tələb edirlər ki, təcili bizi Qarabağa göndər. Son vəziyyət belədir. Hamı hazırdır burada Qarabağa getmək üçün. Hamı hazırdır, hazır vəziyyətdədirlər. Mümkün qədər canlı yayımı dostlar paylaşın. Daha çox insanlar xəbərdar olsun. Hal-hazırda Sumqayıtdayıq. Sumqayıtda 13-cü mikrorayondayıq. Burada son vəziyyət belədir. Mümkün qədər gəlin dostlar, mümkün qədər gəlin. Hamımızın borcudur. Deməyin ki, gec olar. Mümkün qədər gəlin. Videonu paylaşın ki, daha çox insan xəbərdar olsun. Mümkün qədər videonu paylaşın. Baxın, burada hamı bərabərdir. Burada birlik var, bərabərlik var. Gənclərimiz Qarabağa getmək istədiklərini bildirirlər.
Baxın, burada vəziyyət belədir. Sumqayıtdayıq 13-cü mikrorayonda. Mümkün qədər paylaşın dostlar videonu çox təcili olaraq WhatsApp-da, Facebook-da, harada qarşınıza çıxdı videonu paylaşın. Mümkün qədər videonu paylaşın Facebook-da, WhatsApp-da. Hal-hazırda bax gənclərimiz toplaşırlar Sumqayıta. 13-cü mikrorayona toplaşırlar gənclərimiz. Bəli, görürsünüz dostlar, borcumuzdur. Hər kəs burada, hər bir Azərbaycan vətəndaşı iştirak eləməlidir. Çünki bizim generalımız çox səmimi insan olub. Vəzifəsindən əlavə olaraq, pagonundan əlavə olaraq həqiqətən çox saf insan olub. Ona dövlət tərəfindən verilən evi ehtiyacı olan insana bağışlayıb. Düşünün artıq, dövlət tərəfindən verilən evi general ehtiyacı olana bağışlayıb. Bundan əlavə olaraq öz xidməti avtomobili ilə təsəvvür edən bu insan şəhərdə gəzməyib, metrodan istifadə edib. Görün bizim generalımız necə sadə insan olub. Öz xidməti avtomobilindən istifadə etməyib, metrodan istifadə edib. Hər kəs şəhid qarşılamağa gəlir, hər kəs döyüşür. Bəli, görürsünüz, artıq burada minlərlə insan var, gənclərimiz buradadır. Bəli, artıq gənclərimiz buradadır, canlı yayımıza davam edirik. Burada insan izdihamı get-gedə böyüyür. Böyük bir insan izdihamı var hal-hazırda Sumqayıtda 13-cü mikrorayonda. Çox üzücü bir gündür. Bugün Azərbaycan xalqı üçün çox üzücü, dəhşətli bir gündür. Videonu mümkün qədər paylaşın dostlar. Videomuzu mümkün qədər paylaşın. Daha çox insan xəbərdar olsun. Hal-hazırda 13-cü mikrorayondayıq. Baxın, burada vəziyyət belədir. Generalımızın həyətində, yaşadığı məhəllədəyik, Sumqayıtda, 13-cü mikrorayonda. Bir daha təkrar edirik, Sumqayıtda, 13-cü mikrorayondayıq, generalımızın yaşadığı məhəllədəyik. Baxın, burada yüksək vətənpərvərlik ruhu var. Burada insanlarımız Qarabağa getmək istəyir. Onlar bir əmri gözləyirlər ki, düşmən taftağı altında olan torpaqlarımızı azad eləsinlər. Gənclərimiz hazır vəziyyətdə gözləyirlər. Bəli, gördüyünüz kimi, hal-hazırda bura minlərlə insan toplaşıb. 13-cü mikrorayon, bir daha təkrar edirəm, Sumqayıt şəhəri 13-cü mikrorayon. Sumqayıt şəhəri 13-cü mikrorayondayıq. Videonu mümkün qədər təcili WhatsApp yolu ilə paylaşın, Facebook-da paylaşın ki, hər kəs xəbərdar olsun. Bəli, Avtomobil TV komandası yenə də buradadır, canlı yayımdayıq hal-hazırda. Hal-hazırda canlı yayımıza davam edirik, bəli. Sumqayıt 13-cü mikrorayondayıq, canlı yayımıza fasiləsiz formada davam edirik. Zəhmət olmasa icazə verin, çəkməsin, xahiş edirəm. Çox sağ olun. Yəni, bunu hər bir adətən deyirlər, amma həqiqətən bütün gözəlliklərə layiq balayıdır. Həqiqətən hörmətli balayıdır. Həqiqətən böyük yolu saxlayan balayıdır. Çox gözəl, çox gözəl insanı. Gözəl vətən yolunda gedib, üstəkəl valideynləri də yaxşı bir tərbiyəli bir ailədən çıxmış balayıdır. Çox gözəl ailədən. Əxlaqlı. Özü də çox gözəl. Bax, minlərlə demək olar ki, insan yetişir. İnsan qarşılamaq istəyir. Onun ləyaqəti daha çox. Minlərdən də çox qarşılamaq lazımdır. O, ona qadirdir. Ona layiqdir. Başqa qonşulardan danışmaq istəyən varmı şəhid haqqında? Şəhid haqqında danışmaq. Onun haqqında ancaq yaxşı şeylər var. Əsasən yuxarıdadır qonşular. Qonşular yuxarıdadır, elə bizdir. Amma yəni ki, belə deyək ki, biz bura köçənlər hələ onun körpü. Gözümüzün qabağında böyüyən bir baladır. Çox fəxrlandırır. Şəhid burada yaşadığı müddətdə buranın cavanları ilə, gəncləri ilə onları müharibə ruhunda onlarla söhbət etməyi, danışmağı bizə xatırlayırsın. Vətən sevgili bir balaydı, vətən sevgili.
vatan sevgiliydi, el sevgiliydi. Valideyn yolunu saklayan böyle bir olan balada elbette ki herkese yaxşı olur. Allah razı olsun. Allah sizden de razı olsun. Allah ahiretin güzel eylesin. İmam Hüseyin ağamızla meşhur eylesin inşallah. Anam neçin evladı vardı bilirdiniz? Üç evladı var idi. Yoksa? Neçin yaşları var bilirsiniz mi? Uşak. Yaşlanır. Yaşlanır. Hiç görmüyor ben üzlendim. Başka borçlardan daha. Ben üzlendim rahat rahat görmüyor. Rahat rahat hiç görmüyor. Anası gelir neçin telefonla alakalar çok vakit olur. Yani her vakit vayen dedi gelebilmir. Yani böyle diyek de telefonla sesini daha çok dinleyebilir. Ama buna bakmayarak her yerden onun göze sorakları gelirdi. Bütün onu tanıyanlardan sorakları geldi. Tekçe valideynlerine yok. Bizim komşularla onun barisinde herkesten yaxşı sözlerini eşitmişim. Yaxşı sorakını eşitmişim. Xeyrhaqlığını eşitmişim. Əskerlere karşı böyle deyem kayağısını eşitmişim. Allah razı olsun anam. Sizi görmeyeyim. Çok, çok sağ olun. Bəli, hal-hazırda generalımızın yaşadığı məhlədən canlı yayımıza davam edirik. Bəli, burada minlərlə insan toplaşıb. Bəli dostlar, indi sizə izdihamı mən yuxarıdan göstermeye çalışacağım. Mümkün kadar bu izdihamı size yukarıdan göstermeye çalışacağım. Bəli, hal-hazırda insanların sayı bir kere artır. Bəli. Gördüğünüz kimi canlı yayınımızı mümkün eder. Sen şahadet iftiharını.
çok kalandım herhalde böyle bir şey bir yerde bu konuşulardan hamısı bir yerde böyle canımız yarımız neçen vətən uğrunda xidmət elədi 30 ildir o bu vətən uğrunda xidmət elədi əziyyətlər çəkdi Murovdan belə getdi Murovdan belə getdi qardaşım şəhidlər ölməz vətən ölməz Hal-hazırda Sumqayıt 13-cü mikrorayondayıq. Gəlmək istəyən izləyicilərimiz 13-cü mikrorayon Sumqayıtdayıq. Hal-hazırda generalımızın yaşadığı binanın həyətindəyik. Burada izləyicilərimiz yazırdı. Yenə qeyd edirəm. Sumqayıt 13-cü mikrorayondayıq hal-hazırda. 13-cü mikrorayon Ateysin yanı. Gəlmək istəyən izləyicilərimizin diqqətinə 13-cü mikrorayon Ateysin yanındayıq. Videonu mümkün qədər WhatsApp, Facebook, bütün sosial şəbəkələrdə paylaşın. Daha çox insan xəbərdar olsun. Sumqayıt 13-cü mikrorayon. 13-cü mikrorayon Ateysin yanı. Sumqayıt 13-cü mikrorayon Ateysin yanında bir daha qeyd edirəm gəlmək istəyənlər üçün. Sumqayıt. Sumqayıt. Hadi 15'i diyor. Ha. Gel gel. Hal-hazırda Sumqayıtdayıq dəyərli izləyicilərimiz 13-cü mikrorayon Ateysin yanı gəlmək istəyənlər buyurub gələ bilər. Generala son borcumuzu yerinə yetirək. Sumqayıta gələk 13-cü mikrorayona. Generalımıza son borcumuzu yerinə yetirək. Sumqayıt 13-cü mikrorayon Ateysin yanı dəyərli izləyicilərimiz. Gördüyünüz kimi minlərcə insan hal-hazırda generalımızın yaşadığı binanın həyətinə toplaşıb
Gəncilərimiz Qarabağa getmək istəyir. Gənclərimiz könüllü olaraq müharibədə iştirak eləmək istəyir. Bəli, gördüyünüz kimi minlərcə insan hal-hazırda Sumqayıtda 13-cü mikrorayondadır. Ondan da bayraq asılır. Hal-hazırda bayraq asılır, bəli. Ateşin yanında. 13. mikrorayon. Ateşin yanında. Thank you.
izleyicilerimiz, biz hal-hazırda Sumqayıtda 13. mikrorayonda ateistin yanındayız. Gelmek isteyen dostlarınız gelebilirler, ünvanı soruşanlar. Generalımıza son vəzifemizi yerine getirerek hal-hazırda onun yaşadığı binanın həyətindəyik dostlar. Hal-hazırda burada minlərlə insan var. Gənclərimiz Qarabağa getmək istedir. Bəli, 10 minlərlə, 100 minlərlə insan var. Hələ bu görünəndir, görünməyən yolda xeyli sayda insan var. Gələn... Gənclərimiz Qarabağa getmək istəyir. Bəli, burada yığılan insanlar Qarabağa getmək istəyir. Torpaqlarımızı almaq istəyir. Gənclərimiz hər an hazırdır. Gördüyünüz kimi yüksək döyüş ruhu var. 10 minlərlə insan Sumqayıtdadır. 10 minlərlə insan. Bəli. 10 minlərlə insan hal-hazırda Sumqayıtda 13. mikrorayondadır. Burada 10 minlər var. Gənclərimiz Qarabağa getmək istəyir. Gənclərimiz qisası almaq üçün hər an hazırdılar. Değerli izleyicilerimiz, hal-hazırda 13. mikrorayonda ateistin yanındayız. Burada 10 minlər var, burada insan izdihamı var. Gənclərimiz hər an Qarabağa getmək istədiklərini deyirlər. Gənclərimiz hazırdılar. 10 minlərlə insan hal-hazırda 13. mikrorayondadır değerli izleyicilerimiz. Canlı yayımıza hal-hazırda buradan devam edirik. Her şeyden yol verin. Arkasını boşaldım, maşını çıksın. Yanlış şerhleri okuyduk. Birçok izleyicilerimiz hal-hazırda buranın har olduğunu soruşurlar. 13. mikrorayondayız. Ateistin yanındayız. 13. mikrorayon ateistin yanı. Bir daha ünvanı tekrar edirəm. Bu yayımı mümkün kadar paylaşın. Hal-hazırda canlı yayımız ermənilər tərəfindən şikayet olunur. Canlı yayımız daha çok insanın görməməsi için ermənilər tərəfindən şikayet olunur. Mümkün qədər canlı yayımı paylaşın ve like edin. Hal-hazırda ermənilər həm şərh yazırlar, həm də şikayet edirlər. Yəni spam atırlar. Mümkün qədər canlı yayımı paylaşın ki, canlı yayımızda kəsinti olmasın dostlar. Hal-hazırda burada 10 minlərlə insan var. 10 minlərlə insan Sumqayıtda generalın yaşadığı binanın həyətinə toplaşıb. Gənclərimiz Qarabağa getmək istəyirlər. Gənclərimiz hər an hazırdılar. Əfsuslar olsun ki, hal-hazırda canlı yayımıza daxil olan ermənilər şikayet edirlər. Bu səbəbdən canlı yayımızı mümkün qədər paylaşın. Paylaşın ki, daha çox insana çatsın. Onların şikayetinin bizim canlı yayımıza təsiri olmasın. Bəli, ermənilər, bəli, dəyərli dostlar, görürəm, kommentariya yazırlar. Sadəcə əlimdə 2 ədəd kamera olduğu üçün şərhləri sizə bilmirəm. Siz nəzarət edin.